Ay daha öldü ya, hiç gözlemirdim ya bu ölmeyi. Allah ölmür onu, narahat olma, baş oldu abi. Onun bir tane xilas oğlu var, sol gözü protez. Hı. Həkimi idi axı. Hı. Bağ onu bir tane. O gəlir xilas edir onu, yaralanır zansı. Hı. Sonra kimi onun axırında bir şey edə bilərsən, onun babası var idi, sənim onun xilas oğlu imiş. Hadi axırını demə də qoy baxım da, bir maraqlı olsun ki baxalım. Danışmıram, yox, mən hiç nə danışmıram. Sonra onu da deyim, ölən partiya sevgilisi var idi, bilsən cek aldadır da. Cek bizdən özü kimi olmalı. Hadi yaxşı qoy baxım qardaşım. Bibisi oğluma deyir, sənə sevirəm. 10 değil 9'du sen. 10 değil 9'du. Abi çek şimdi Serdan ora gezir, bura gezir cic kimi. Çek çek sıkan kardeşit da, çünkü orada başlayanda dedi. Ha. Daha harac edinler burada. Açar tatlılar maşından, gelirler indi şey eləməyə, teröristler öldürməyə. Bunu niye axtar, niye axtarlar çatarı? Dedin de dedim ax teröristleri öldürmeye, bu maraqlı yeridir bax. Tapacaklar yine açarı. Tapdılar da maşından tapdılar, axı maşından tapdılar, maşından tapdılar, axı tapdılar maşından. Bu terörist bunlar değil ki, bunları öldürür. Yox, terörist onlar da öldü, terörist içeridedir. Bunlar teröristleri öldürecekler. Ha, onlar öldürecekler teröristleri, mafiyoz tapışırıb çünkü. Bu kino romantik kino değil, dediler romantik kinodur, terörist merarist. Hala yok, o başka kinodur, sen səhv salırsan, o başka kinodur, o hayatın 17 anı kinosudur. Tutun temani. Ha, da tutun ha. Yox, başa düşdün, o dedi, sənə öldürməyəcəm, altdan atdan cəsbirdi. Hədə qardaşım, başa düşdüm, qoy baxmaq da. Yox, sən oradakı məndiqi yəni tutdun ki, o niyə belə elədi də, belə göz vurdu. Hə, onu tutmuşsun söhbət. Elə bir tutmamışsan, yox, belə dedi, sənə öldürməyəcəm, bir nənə belə atdan. Hə, hə, qoy da qoy qardaşım, qoy. Bir də arxaya verim, sən tutmamışsan, ne olar, bir də arxaya verim. Uyda 3'dan tuzdan 7 milyon apardı. Hava olsun. Əsl qumarbaz. Amma az gözdü da. Bu sən necə təzədən bu 7 milyon mənim olsa bilsən minlərdən. Birinci qəşəng pasportumu dəyişirəm. Heçsən mən. Hədə. Pasportumu dəyişirəm. Sonra qəşəngcənə bir dənə samolyot. Qap qara zil qara eşidirsən. Qul mənə qulaq as. Sonra birinci ən birinci maykamı dəyişirəm. Qara mayka, qara sarıçka, qara kaşı. Opşumda zil qara suvosku. Kazinodan çıxan kimi samolyota mindim. Samolyota mindim. Bir dənə dızıt, vızıt, dörd barmaq qələvsətəki Ceyran vatanda 6 hektar özümə bir yer götürürəm. Qəşəng cənə də bilsən zırıltılı bir şeydir. Qəşəng villa, içində qəşəng hovuzu. Hovuz bilsən, sən mən qulaq asıram. Baxarıq da arxaya çəkib baxarıq. Hovuzu bilsən necə? Darvazadan içəri girən kimi çinişə çinişə gedim də bilirsən necə? Suvoski də hər şey suvoski də evə çinib girim də bildin necə? Qəşəng. Bildim hə. Ceyran vatandan da Amerikaya bir dənə metro çək Trampolamı qatar Ceyran vatanda darvazanın ağzına kimi sürətli qatarlar. Suvoski qatar, sürətli yox, Suvoski qafqara zil qara qatar. 20 qəpik uşaqlardan alarsın. Bu vaxt yox, da Jason Statham. Çox bu vaxt yox. Hə, verəm. Suvoski oğlanda, sənin ləzzət edir də. Onun üçün o əvvəl, hansı üçün onu çəkilir, qardaş, partlanır da bu oğlan. Oğlum olsa, adın Jason Statham qoyacaq. Qoy da Suvoski olsun, bildin necə, qardaş. Çox ləzzət edir də. Onun video xasına bacar, necədir.